Bazar günü Viyanada Xalq Partiyasının xarizmatik lideri çıxış edərək bildirib ki, o, yeni mədəniyyətin yaradılması və ölkəni daha müsbət etmək üçün əlindən gələni edəcək. Bugün digərləri üzərində qələbə qazanmaq günü deyil. Bugün ölkə üçün həqiqi dəyişikliklər etmək günüdür. Biz ölkəni dəyişmək üçün güclü mandat qazandıq. Bunu mümkün etdiyiniz üçün təşəkkür edirəm. Təhlilçilər deyirlər ki, Kurs mühafizəkar partiyanı yenidən qurmağa və Avstriya sağçılarını ilhamlandırmağa müvəffəq oldu. Bu seçicilər yaxın Şərq, Afrika və Asiyadan gələn mühacirlərlə bağlı narahatdırlar. Ehtimal edilir ki, Kurs Populist Azadlıq Partiyası ilə koalisiya yaradacaq. Partiyanın lideri Heinz Christian Strache seçki dövrü dəfələrlə Kurs'u tənqid edib. O, 7 il hökumətdə olub. Biz bu dövrdə baş verənləri görmüşük və o, İnteqrasiya Naziri kimi bu dövrdə verilən mənfi qərarlara görə məsuliyyət daşıyır. Növbədən kənar seçkilər Avstriyanın iqtidar koalisiyasının dağılmasından sonra baş tutub. Avstriya kansleri Christian Kern seçki günü səhəri optimistliyini qoruyurdu. Amma Viyana meri əhəmiyyətli seçki dairəsi haqqında skeptik idi. Avstriya çox mürəkkəb vəziyyətdədir. Qorxuram ki, sağ qalib gəlsə, vəziyyət yaxşı istiqamətə dəyişməyəcək. Bu sözləri Yaşıl Partiyanın güclü olduğu ərazinin meri kimi deyirəm. İşlər yaxşı getməyəcək. 9 milyon əhalisi olan Avstriya 2015-ci ildə siyasi sığınacaq almaq istəyən 90 min mühaciri qəbul edib. Keçən dekabr Azadlıq Partiyası namizədi Norbert Hofer antimühacir retorikası ilə prezident seçkilərində qalib gəlməyə çox yaxın idi. Ona görə də Kurzun Azadlıq Partiyası ilə koalisiyası baş tutacağı gözlənilir. Hesab olunur ki, bu partiya sosial-demokrat ideyaları üzərində yox, keçmiş faşist ideyaları üzərində formalaşıb. 1945-ci ildən sonra siyasətçilər insanlar üçün çalışırdılar. Fikrimcə, bu artıq belə deyil. Beləliklə, dünyanın ən gənc liderinin seçilməsi ilə Avstriya siyasəti uzun müddət ərzində ilk dəfə sağa meyl etmiş ola bilər.